Paytaxt Bakı noyabrın 2-sindən 4-ünədək 3-cü Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları sərgisi Medinex-ə ev sahibliyi edəcək. Tədbir çərçivəsində gözəllik sektoruna aid şirkətlərin iştirakı Beauty Azərbaycan adı altında təşkil olunacaq. Sərgiyə ümumilikdə 14 ölkədən 100 şirkət qatılacaq. Medinex sərgisi yenidən sənaye mütəxəssislərinə və sahibkarlara işgüzar əlaqələri inkişaf etdirmək və yerli əlaqələr qurmaq, aktual məlumatlar mübadiləsi aparmaq və sərfəli müqavilələr bağlamaq imkanı yaradan səmərəli müstəvir rolunu oynayacaq. Konfransda vurğulanıb ki, Medinex sərgisinin təşkili əlamətlər bir ilə, yəni ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə təsadüf edir. Sərginin təqdimat zonasında Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Tibbi İnnovasiyalar Forumu təşkil olunacaq. Bu il həmçinin tibb sahəsinin inkişafına əhəmiyyətli töhfələr vermiş görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın anadan olmasının 100-cü il dönümü qeyd olunur. Sərgidə bu əlamətlər hadisəyə həsr olunan oftalmologiya mövzusunda panel müzakirə də nəzərdə tutulub. Təbibin rəsmi pavilyonda əsasən Qarabağda tibbi xidmətin təşkili ilə bağlı geniş təqdimatlar olacaq və bu təqdimatlar çərçivəsində biz eyni zamanda Ağalı Ailə Sağlamlıq Mərkəzində mövcud olan və əhaliyə göstərilən teletibb xidməti vasitəsilə müayinələri, yəni müayinələri də təşkil edəcəyik. Qeyd edim ki, bu müayinələr əsnasında bilirsiniz ki, iyul ayında bizdə Dünya Azərbaycanlı Təbiblərin birinci simpoziumu keçirilmişdi və o simpozium çərçivəsində xaricdə çalışan və təhsil alan həkimlər dəvət olunmuşdu. İndi bizim pavilyon vasitəsilə və Ağalıdakı teletibb platforması vasitəsilə həmin həkimlərin də cəlb edilməsi yolu ilə əyani müayinələrin təşkilinə nail olacaq. İcbari tibbi sığorta ilə tibbi xidmətdən vətəndaşlar yararlanmaq istəyirlərsə, birbaşa olaraq ailə həkimlərinə müraciət edə bilərlər, eləcə də ixtisaslı həkimə mamoloqa. Təbibin tabeliyindəki dövlət tibb müəssisələrində, eyni zamanda Səhiyyə Nazirliyinin 9 Elmi Tədqiqat İnstitutunda birbaşa şəxsiyyət vəsiqəsi ilə müraciət edərək qadınlar süd vəzi xəstəliklərini erkən aşkarlamaq üçün müayinələrə cəlb oluna bilərlər. Ödənişsizdir, sığorta ilə qarşılanan tibbi xidmətlər üçün heç bir ödəniş tələb oluna bilməz. Qeyd edək ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbib Medinex 2023-cü il sərgisinin rəsmi dəstəkçisidirlər. Sərgidə aparıcı, yerli və xarici istehsalçılar, distributorlar, ölkə klinikalarının təkmilləşdirilməsinə, istehlakçıların tələblərinin ödənilməsinə və müalicəsinin effektivliyinin artırılmasına kömək etmək üçün öz yeni məhsul və xidmətlərini təqdim edəcəklər. İştirakçı ölkələr arasında Azərbaycan, Almaniya, Belarus, Cənubi Koreya, Çin, Əlcəzair, Rusiya Federasiyası, Fransa, Qazaxıstan, Qətər, Misir, Türkiyə və s. ölkələr yer alır. Sərgidə xarici şirkətlərlə yanaşı, tibbi avadanlıqların aparıcı yerli distributorları, qlobal istehsalçıların tərəfdaşları, eləcə də Made in Azərbaycan brendi adı altında məhsulların yerli istehsalçıları da iştirak edəcəklər. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər.